Çirkli hava körpələri psixi xəstəyə çevirir. Jaman Network Open-da yeni iddia. Ana bətnində olarkən körpənin hava çirkliliyinə məruz qalması yeniyetməlik dövründə psixi problemlərə yol açır. Bu fikir Jaman Network Open jurnalında dərc olunan yeni araşdırmada qeyd olunur. Bristol Universitetinin rəhbərliyi etdiyi tədqiqatda erkən yaşlarda hava çirkliliyinə və səs-küyə məruz qalmanın uzun müddətli psixi sağlamlığa təsiri araşdırılıb. Nəticələr zəhərli qazların və çirkli havanın psixi sağlamlıqda problem yaratmağı ilə bağlı mülahizələri sübut edib. Araşdırmanı aparan alimlərin nəşr etdiyi məqalədə deyilir ki, çirkli hava mühiti qan damar sistemini pozur, neyroinflamasiya və oksidləşdirici stresi çoxaldır. Birbaşa beyin və toxumalara daxil olmaqla çoxsaylı yollarla psixi sağlamlığa mənfi təsir göstərir.